Mənim adım Emily Kopermandır. Mən peşəkar ətriyyatçı, məğrur parisli və Oriflame üçün Eclat Mon parfüm ətrinin yaradıcısıyam. Parisli üçün bu layihə bir arzudur. Ətirdə mən bu qadını əks etdirmək istəyirdim. O zərifdir, o kübardır. Bu, Paris toxunuşu, həyat tərzi. İstifadə etdiyimiz xam materiallar yüksək keyfiyyətə malikdir. Mən möcüzələri özündə sirli şəkildə saxlayan Delair akordu, ax süsənlə vəhdətinin aşiqiyəm, iki cavahir. Bir ətriyyatçı kimi Delair akordu ilə işləmək üstünlüyüdür. Həqiqətən də Delair ətriyyat evi müasir ətriyyatın doğulduğu yerdir. Çünki bugünə qədər tanıdığımız bütün məşhur ətirlərin tərkibində bu tonlar var. Delair akordunu müasirləşdirərək, mən ona ax süsən çiçəyinin ən gözəl çalarlarını əlavə etdim. Bu, ətriyyatda istifadə olunan ən eksklüziv xam materialdır. Mən məhsuldan hədsiz razıyam. Onu sevirəm. Eclat Mon parfüm kübar qadınların ətridir. Göz qamaşdıran, müasir və kübar. Mənə görə Eclat Mon parfüm bir şüşə parfümdə yaşayan Parisdir.